Səməd Vurğun adına Akademik Rus Dram Teatrının aktyoru İbrahim Çingiz'in səhhətində problemlər yaranıb. Bu haqda sənətçi özü sosial şəbəkə hesabında məlumat yayıb. İbrahim üzünün şişkin olduğu selfisini paylaşaraq bu sözləri yazıb. Babat şişib, bütün işlər qaldı, 20 tikiş qoyulub. Məsələ ilə bağlı bizim medianın əməkdaşı aktyorla əlaqə saxlayıb. İbrahim bildirib ki, dişi çay içdiyi yerdə kökündən iki yerə bölünərək sınıb. Çay içdiyim yerdə dişim kökündən iki yerə bölündü. Məcburiyyətdən əməliyyat olundum. 20 tikiş qoyuldu. İndi yalnız sağalmasını gözləyirəm. İşlərim töküldü, qaldı. Qeyd edək ki, İbrahim əməkdar artist Çingiz Əhmədovun oğludur.